Minecraft youtuberlarının hamısı belədir. Minecraft youtuberlarının hamısı belədir. Hamıza salam dostlar. Bugün sizlerle birlikte Minecraft oynuyoruz. Ama yalan danışmalıyam. İndi dostlar videomuza başlamadık. O yere çox pis çaxılıb öldük dostlar. İndi biz qarın üstündə gedirik. Bu altı ayaqlı meymunu tez öldürək. Çünki bizə kravatı lazım deyil. Ağ yunumuzu aldıq. İndi buradan qəhvəyi rəngli qoyunu qəhvəyi rəngli qoyunu qılıc ilə öldürdük. İnək əti gəldi bizə. Bizə lazım olmaz. İndi biz meşə ağaclarını qıraq. Çünki daş alətlər etməməliyik. Bəli, meşə ağacını qırmadıq. Bir dəqiqə. Dostlar, mən yalan demədim. Çünki meşə ağacını yox, biz akasiya ağacını qırdıq. Video bitti.